Məscid Qarabağın tanınmış xeyriyyətçisi Gövhər Ağa İbrahim Xəlil xan qızı ilə bağlıdır. Şuşanın tarixi abidələrindən biridir. Bura qadınlar üçün dəstəmaz otağıdır. Dəstəmaz alaq gedək. Bura isə namaz otağıdır qadınlar üçün. Burada kişilər üçün. Aç. Bu tərəfi yəqin yuxarı çıxmaq üçündür. Günbəzə bağlıdır qapısı. Gel. Gel bu tarafa atan. Ne hissler keçirdiyimi sözlə ifadə edə bilmirəm. Gəldik, çatdıq ödəmişli yola, Şuşa yolunu tunelle keçəcəyik, görək ora necə olur, necədir. 81, bəli. 889, 600 yanında saxlayın. Nereye ki? Şu var ama şu ne ya? Yarın diğer yanından bir maşın satacağını görüyorum. Lazımmış da yani. Tünelden çıxdıq, hadi böyle yol, radar. Birazdan tunel olacaq. Bura biraz sərindir, hə? Arada çıkırsan. Ha? Ne bileyim ben sana. Abi de sana o sözünü sermiyor. Dağların için oyub, belə tunellər düzəldirlər. Nə qədər əziyyət çəkiblər indi bu yolları düzəldəndə. Bu ne demek? Ya bu en uzun değil. 588 metre. Bu şimdi bir şey bırak ha. Mermi? Evet, benim kaçırayım. Olan mesela olmaz. Nasıl bir üç kilometre oldu? Bu yol kurtardı hocaya, ödençli yol yoksa? İstəməsəm çıxa bilərdim. Ha. Olsa ol. İndi elə başlayır ödənişli yol. Bilseydik girmezdi, sıraydı. Niyə? Hı? Niyə ki? Ya da geldik. Ne kadar? Sonra yazılı görürüz. Nə qədərdir? Ha? Nə qədərdir? 6 makrosunda tutuyor. Yolun haqqı. O biri yolda mı maraqlıydı? Şuşa yolu. Amma belə belə sürətlə getməyi, hə? Burada zaten yolu. Hamıda yol yok da mı? Bu tərəfdən idi, hə? Hem de koy. Hadi sen var. Hadi bak. 3 kilometre 300 metre. Ən uzunluğu budur, hə? Ən uzun. Tunelin. 3 iyul 2025-ci ildə 3 kilometre 300 açılıb. Gör necə
necə əziyyət çəkiblər inşallah düzəltməyə. Dağın içinə. Haydi düz gelirsin. Necə düz? Şey yok lan. Nə? Zaten maşın yavaş yürüyor. En uzun tunel buydu. 3 kilometr. Çıxdıq. 300 metr. 3 kilometr. Çıxdıq. Ben patron oldum. Buradaydı sanki. İstesen de ayağım. Ödənişli yol artıq burada bitir. Keçirik əsas yola. Çox rahat gəldik, düz yoldur. Qəşəng düzəldiblər. Yəni əziyyətsiz, rahat, düpbədüz gəlirsiniz.